Assalamu aleyküm dostlar, mənim dəyərli izləyicilərim. Dünən də vlog çəkdim, onun montajını elə bir yarı yarımçıq eləmişəm. Abi səbirli ol da. Göy maşın çıxı siqnal verir, kim deyə bu? Ay dədə vay, nə olub ala? Yandı bilək, yandı! İnsanda səbir yaxşı şeydir ha. Göy maşın çıxır, oturub siqnal. Hələ bir ki, bu heç vaxt şeydən çıxmayıb, bir parkofkadan çıxmayıb. Ha. Cəmaat niyə belə səbirsiz, bir-birinə qarşı hörmətsiz olur, mənim başım çıxmayıb. Hələ indi salmaşırdım, ala. İndi salmaşırdım, bir qanımı qaraltdı. Siqnal, bab. Özü hündür maşındır, qabağdan yaxşı görürsən ki, kim neynir qabağdan. Neysə, Uni Food restoranı var, de burada da elə. Buradan gedəcəm. Dünən də bayləncin oldu sifariş. O Suraxanı Cəmi Muzeydir. Yəni bu şeydə Səbail tərəfdə ora oldu. Pulu allandım, götürdüm. Yenə bax həmin söhbət. Aparacam, çatdıracam. Pulu yaxşı verəcək. Yaxşı dənə ki 5.50, 5.70 arasıdır belə. Ondan sonra gəlin 30 sifariş gözlə. Neysə gedək buradan götürək. Burada da dəqiq düz gəlmişəm mən. Allah, yox idi, yəni Uni Food. Allah, hədə düz gəlmiş, çaşdırdım özüm. Burası bir də görsən, mənə başqa yerdə göstərən o qədər. Ne bilir, 92. Salam, Məşim xanım, 92. Ha, olan yox mu? Sağ ol. Çıxayacaqdır. Bu gündən iş zəif olacaq. Deyim, niyə? Ay, sağ ol. Hə, düz. Ona görə ki, hava yaxşıdır, maşallah. Deyiblər, 4-5 gün bələntinə yalancı yaz havası olacaq. Ona görə bu dəqiqə bir səndən, evdə yatan, nə bilim, ala, kompüter qabağında oturan telefon, əlindən düşməyənlər də çıxıb işləyəcəklər ki, momentdir. Momenti mori. Ki, çıxaq işləyək, hava yaxşıdır axı. Mən də yalancı havaya allandım qardaş, bunu giyindim, bir də üstündən jilet zat giymişəm, altdan da bir dənə kapşonka. İndi Allah kərindir, bilmirəm necə olacaq axırım. Şeyə gedirəm öz deyə, dəniz qırağını bayılı bilirsiniz. Soyuq olsa heç nə verdim özüm soyuq. Navigator məni şeylə götürdü, çərəz badamlar. Belə şeylə də yol var idi, adı sürü, bulvarın qırağı ilə gedə bilərdim. Özdə ora daha yaxın idi, təxmini 400-500 metr oradan daha yaxın idi. Prosta vaxt söhbətinə baxdım, gördüm ki, orayla geçsəm 18 dəqiqə, badamlarla gəlsəm 16 dəqiqə. Dedim, 2 dəqiqə idi, 2 dəqiqə idi. Əsas məsul, yəni yolun biraz yüngül və arı uzun olub, qısa olmaq da ödü. Əsas vaxt söhbəti ki, yol boş olsun, hansı yol boşdur, o da yaxşıdır. Verilsin, mən də elə göstərir. Moto şey quraşdırmışam, yəni motosiklet yolu quraşdırmışam. Bir də görsən ki, maşını girmədiyi yollar olanda motosiklet girir də yola. Onu göstərir mənə. O çox yaxşı bir şeydir. Yəni bilirəm ki, bir çoxumuz bezlə işləyir. Kim bezlə işləyir, girsin oradan qurdalasın. Şeydə, Nasroykadan. Orada düzəltsin ki, yəni nə bilim, ala, asfalt olmayan yollardan keçmək, sonra maşını girə bilməyən yerlərdən keçmək. Gördünüz ki, şeydir. Yəni yolunuzu qısaldı. Düzü bəzən görsən, görsən ki, baxsan üzvüz pirekan var. Yəni indi Sveizdən səhv edib görməyib. Onu belə əksər hallarda yaxşı aparırsan. Həyat evi olsa sevinərəm. Səmimi qəlbən, təmiz ürək ilə sevinərəm. Amma deyirsən həyat evi deyir. Nəsə burada şirkət kimi bir şey yazıb. Dom 30 nə bilim. Hə, yazıb ki, yazıb. Dom 30. Hə, ala Dom 30 da, yəni ev 30. Mən çaşıb rum oxumuşam, onu elə demişəm ki, nəsə otel çatdı, 30-cu ev. Əlaçı qardaş, həyət evi də bu da. Nəsə ki, həyət evi də hani girdisən. Trampilin əlindən qardaş, bütün böyrəyindəki daşlar azadlarımız tökülür də. Nə qədər trampilin qoyurlar, la, 5 sürümdə. Az qalırlar ki, necə demirsən, yolun 80%-ni trampil etsinlər, 20%-ni yol arasınlar. Bu müştəridən çox razı qaldım. Çox təşəkkürlər, çox sağ olsun ki, səhərim, yəni ilk sifarişim sifdən belə olsa, dərli neçədə ki, inşallah yaxşı olacaq deyək. Gününüzə başlayırsanızsa, davamı da eləncəsində gəlir. Həm tez qapıya çıxdı, həm çayvoy sardan sevindirdi məni.
Vallahi kuryerin en çok özünü güldüren sahibi oydu deli. Allah diye ne sefer etmiş ha. Ay Allah. İkincini de götürdüm. Şahımı da bebeğim. İndi gelirim. 2 kilometre yolum kalır. Bu müşteri hiç ne yazmıyım. Yazıp bayraklı blok belirli. Bir de ki o ipbirleri bu üstüme yalvarırım. Bir de ki mömrəsini belirli kimsə. Yani ben bir sizinle maraqlı, çok maraqlı ya daha doğrusu ki eğer sen buna nömrə yazabilirsen ve ne bileyim qeyd edebilirsen ki falan bulur. Bu yani axıra kim yazmak ne var ki misalsın falan bulur. Ama falan kodu falan neçənci mərtəbə və hansı mənzil, neçənci mənzil. Deyirəm mən öyrəşmişəm də bu müştərilərin telefonu açmamağını da sifarişi vermişsən gözün telefonda olsun da. Navigatorla kuryeri izləyirlər, nə də ki şey. Dəstəyi yazıram. Nə də telefona baxmırlar. Gəl boş-boş mən 15-20 dəqiqə burada vaxtım gedir. Getdim dostlar. Deməli 50 qəpikdə bilmirəm da abet deyim, yoxsa ki zaftırıq deyim. Çünki elə bir vaxt idi, saat 11-12 işləmiş. Sonra gördüm ki, zəifçilik sifariş vermir. Canım sənin üçün, özün yoruğun, sabahları inşallah Yumiko'da işə çıxmalıyam. Dedim, 10 mal pul işləmişəm zəmsi. Dedim, Allah bərəkət versin. Gördüm, dincəliyim, mən yaxşısı. Həm də gəyim, Yasin'lə görüşürəm indi. Dedim, mesela trendi yoldan sifarişlər vermişəm. Gəyim, götürüm. Əvvəl Safe Express ilə şeydirdi, götürürdü Yasin. İndi keçdi şəyə. Başqa bir kargoda onu da gecikdi. Amma Safe Express ilə o vaxtı 7-8 günə gəlmişdi. Mənim pinlockum sağ gəlməyirdi. Bir üçə bir pinlock çıxmalıyız. Amma bu sifarişin azından bir 2 həftədir ki, mən bu sifarişləri gözləyirəm. Azından, Yasindən tam dəqiq soruşursam, baxacam ki, bəyanlar mənə sənə nə vaxt verir, nə vaxt təsdiq etdirib. Onu dəqiq Yasindən görəcəm. İndi əcəmidədir. Deyir əcəmi, Yasin də deyirsən əcəmiyə yaxın yerdə qalır. Ona görə əcəmi potusunu şeydir, seçib. Ayıb olar ki, sənə qardaşın stribitirdir, avtomatdır. Hə, düz Magdonsun qabağındayım. Tamam. Baxsın. Cəngavər. Tezə son kuşun götür bax bu da. Deməli. Əvvəl nə sürüdü ola bu? Aha, qırmızı tufan. Ondan da qabaq deyəsən mopeddir, ya moped sürürdü. Gözlə PGMB qardaş, gözlə. Ha, sof, o da Əlixana düşdü. Biri dala verir, biri yana verir, biri sağa verir. Bizim maşın, Yumiko. Qardaş, yorulmayasan. İşin avanda olsun. Neydi sənə var, neyə? Salamatlıq. Tanıdın? Tanıdın? Ne oldu? Yo, bugün xanlıyım da. Arabi vaxtı çöplədirəm. Nə qulluğun? Nə qulluğun? Var olasan, qardaş, öpürəm. Buradır. Yasin, ləqəbi də Əcəmi metro stansiyası. Neyini soruyum? Ya Allah, hop. Ha, qardaş, bax, sonu 2000-ə deyirəm, razısan? Gəl, maskete baxmağa. İyi ilə tanıyırlar, görüm, Ferro'dan yanığı ilə. Razısansa, gedib keçirdik adı, bax. Ha, yaxşı, bana neçənci müştəri qaçırdı sənə, Yasin? Neçənci müştəri sən qaçırdı sən? Neyə bu da? Bizim şey vadi nöqtə az. A vadi az da buranı. Ha, ha gəldi. Boş bir yeni poçt duraz. Buradan elə bir yerdən deyirsən bir boşa bura gəlir. Buradan da götürmə fayda. Ha, gedək ya. Adı sən də gedək çaspıq işləyək. Oradan da
Axşam görüşürük. Bunları da evdə zatmasam elə çay soxuram. Çox yox deyərəm indi zəng edərəm. Ha, qardaş. Deməli, gəldim evə. Bu evdə dedim qoy rahat rahat açım, kesim, doğrayım, amma bir dənə işığı düzəldim, yandırım çox. Işığımızı da yandırdıq. Bismillah, baxmanı rəhim görək. Burada 100% çeyin tutacaqlarıdır. Əlcəydi ki, Yasin sağ olsun, əli deyib başqa kargo ilə vuruq. Burada bir başqa bir vaxt gəlcək, yəqin ki, yaxınlardır belə. Allah, burada mən bağlamam, ne yazıb burada? Ev faturasındakı maliyyə dərəsində Eman Ərvəyə görək edin. A few moments later. Yeah. Hard asking, okay? Sorry, you got it. 2,000 years later. Ay maşallah, ay maşallah. Bu ne de var? Onu da öyrəniz ha. Bu deyəsən səhvimizin maşın üçündür. Okay. Bu çox cümən ha, maşının nəsə patpresini zədə şüşəsinə yapışdırmaq üçündür bunu. Sonra bir yapışdırırsan, bu bizliyidir. Bunu bizliyidir ödəni yeni mənimdir ya. Sonra bütün yoxası hələ ki, hələ ki ehtiyac yoxdur. İnşallah gələsində maşını alıb edəsən. Onda istifadə edərəm. Bunu oyduk belə. Tak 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 itak. Bu getdi bələnsinlə. Burada görək nə var? Əsas bana mənə bu lazım idi. Çox şükür gəldi. Bunu indi düz qurub quraşdırmağın qaydasını bilmirəm hələ ki. Mən YouTube sağ olsun baxıb öyrənəcəm. Bu sinə kamera, sinə şeydir dostlar deməli. Kameranı yəqin ki buradan bələnsinlə bunu keçirdəcəm belə. Yəqin ki yox hələ həmin söhbət. Tak, bunu da qoyduq qırağa. Bu isə başa keçirmək üçün de, burada həqiqətən çox bahadır. Bu başa keçirilən 70 manatdır, bu 90-99 manat arasıdır. Yəni, trend yoldan normal qiymətə götürdüm. Bu, selfie çubuğumdur mənim. Böyle, bu, işləmə funksiyası. O, babat qardaş, babat ətəğa. Gözəl, gözəl. Allah diləm hər kəsə qismət eləsin öz ruzusunu. Özü qazansın, öz qazancının da bəhrəsini görsün inşallah. Bu nə deyib, bu yerdə sual altındadır, inşallah bu arada baxacağım. Görün burada nəsə qeydləri hədiyə zadı yazmayıb bura ki. Yox, hədiyə söhbəti yoxdur. Keçək bu, biz hədiyə açacağım. Hazır, indi keçək növbəti məhsulumuza. Bana sonra gəl, səhirə yığım. Boynum ağrıya, bu kaskan şey demedim. Bu da ki. Peki oturun. Oturun ha. Deməli. Bunu da bir dənə. Sələqələ. Sıraq şiltə parça deyir. Ya Allah. Bu da dedimə sözə. Şuşa. Buyurun qalar. Ha qardaş. Qeyçinə şaqqıladım onu. Belə bir şey çıxdı. Bunu bir dənə akurat bunu belə asayıb. İçindəkilər çıxardı. Bu GoPro üçün şüşələrdir ki, indi ekranı zara cızılıb eləməsin. Heyfdə axı, bahalı bir şeydir. Onu da biz xərəb edəməyik. Açıq burada. Bunu burada. Təpəli, aynen şimdi, aynen şimdi. Bu linzanındır, çəkən. Bu da linzanın. Linzan ki, budur. Bu da linzan yalnız ki, şüşədə bir arka şüşədə. Onu indi yapıştırmanın qaydasını YouTube'dan baxın. Böyle bir şöyle. Evet. Səhifənin de yüngül var. Logosunu falan değiştirmişim. Böyle bir logo yürümüşüm. Bilmem ne, maravlı görsene, görsene. Çok beşen bir şeydi. Tam yukarı kaldırdım ben perikana değilsin. Tam yukarıda. Böyle, şimdi perikana özü yukarıda çıkalım.
Kamera bak, kamera bak. İzleyiciler demeyiz sen. Lan ki dostlar, kanala abone olun.